Məryəm surəsi 50-ci ayə İmam Əli əleyhissalama aiddir. Bəli. Məryəm surəsi. Qoy oxuyaq, tərcümə eləyək də. Biz bunu danışmışıq. İbrahimə, İshaqa, Yaquba, ləhum qayıdır onların hamısına. Və biz onlara bəxş elədik min rəhmətinə, öz rəhmətimizdən, rəhmətimizdən bəxş elədik, yəni nə ayırdıq? Və cəalnə ləhum lisanə sidqin əliyyən. Biz onlar üçün qərar verdik əlini lisanə sidqin, təsdiqləyən dil. Bu o əliyyən kəlməsi də açıq-aşkar gəlibdir. Bunu وَهَبْنَا لَهُ إِسْحَاقَ وَيَعْقُوبَ وَكُلًّا جَعَلْنَا نَبِيًّا وَوَهَبْنَا لَهُم مِّن رَّحْمَتِنَا وَجَعَلْنَا لَهُمْ لِسَانَ صِدْقٍ عَلِيًّا